Mən sözümü İlham Əliyevə çatdırmaq üçün bu variantı seçdim. Bilirəm ki, məktub yazsam, gedib ona çatmayacaq. Ona görə bu variantla bəlkə sözümü ona çatdıra bildim. İlham Əliyev 27 ildir Azərbaycanda prezident kürsüsündə əyləşmişsiniz sən və sənin atan. Bu 27 ildə bu Azərbaycan üçün, Azərbaycanın bütövlüyü üçün nə etmişsiniz? Azərbaycan xalqının sərvətlərini, neftini, qızılını, hər bir şeyini talayıb özünüz üçün sərvət topladınız. Bəs o Azərbaycan xalqına məxsus olan oğurladığınız o sərvətləri Azərbaycan vətəndaşlarına verdiniz? Bir özünüzə sual verin. Mən bu kürsüdə oturmuşam, bu xalqın haqqını yemişəm, bu xalqa nə vermişəm? Xalq məni innən belə hakimiyyətdə tutmaq üçün mən xalqa nə etmişəm? Bir özünüzə sual vermişsiniz bunu? Milli Şuriya, Xalq Cəbhəsinə antimilli deyirsiniz. Siz özünüz millisiniz. Nə etmişsiniz bu xalq üçün, bu torpaq üçün, bu vətən üçün, bu Azərbaycan üçün nə etmişsiniz? Heç uşaq pulunu da uşaqlarımıza qıymadınız. Amma uşaq pullarımızı arvadınıza şəxsi təyyarə aldınız. Bu karantin dövründə evdə qal aksiyası keçirdirdiniz. Bu evdə qalmaq üçün bu vətəndaşlar nə yeməlidir? Sən özün aclıq nədir? Çəkmisən, bilirsən aclıq nə olan şeydir? Haqqını istəyən vətəndaşlarımızı Aqil kimləri, Aqil Hümbətovu və başqalarını şərriyib həbsə atdırdınız. Tofiq Yaqublu, haqqımızı tələb eləyən bizim milli qəhrəman şərrədiz həbsə bastırdınız. Başqaları, Aqil Hümbətov dəlixanada. Nə qədər vətəndaşlarımız içərdə hax nahax həbs olunublar içərdədir. Onlardan biri də mənəm, zərər çəkənəm. Atam 6 ildir. Sənin bu rüşvətxor məmurların ucbatından zərər çəkdiyi halda 6 il həbsdədir. 9 il iş veriblər. Ölüm hadisəsində avtoqəzada. Avtoqəzada sağ qalan o oldu. Ona görə onun üstünə yıxdılar. Sənin prokurorun Fəxri Ələsgərov Xəzər rayon şöbəsindən. Anamdan 70 min pul istədi. Dedim, mənim haqqım 70 mindir. Haqqımı ver, bir də o birsilər nə istəyirlər onu ver, söhbəti bağla geçsin. Anamın o pulu olmadığına görə, o boyda prezidentski yolda sən hər gün gedib gəlirsən o yoluna. Kameralar işləyir, sağı da çəkir, solu da çəkir, hər tərəfdən 2-2 kamera. O boyda kameraların heç biri işləmədi, güya işləmədi. Biri güya işlək vəziyyətdə olmayıb, o birisi də kamerada sağı da çəkib, solu da çəkib. Qəza yerini çəkməyib, belə gülünc bir şey çıxartdınız ortaya. Hamısı sənin qurduğun rejimin, korrupsiyonu rejimin
Tamahı ucbatından mənim atam indi 6 ildir həbsdədir. Mənim kimi nə qədər vətəndaşlar var elə. Haqsız yerə həbsdə yatırlar. Bu 27 ildə lazım gələrsə alarıq torpaqları, müharibə eləyərik. Lazım gələrsə nə deməkdir? Sən ağzından çıxan sözü qulağın eşidir, bir dediyin sözün mənasını, anlamını bilirsən nə deməkdir? Lazım gələrsə boş-boş danışmaqlardan başqa bir şey bilmədin sən bu 27 ildə. Nə sən, nə sənin atan. Atan gəldi, terror törətdi, 95-ci ili törətdi, nə qədər milli əskərlərimizi qırdı, torpaqlarımız elə getdi. Rüşvət xorluğu yaydı, korrupsiyanı yaydı, sən də gəldin, onun layiqli davamçısı, onun qurduğu rejimi davam elədin. Ondan daha artıq oldun bizim üçün. Daha faciəvi oldun bizim üçün. Mən Səbay rayonunda mənim evim var idi. İcra hakimiyyəti mənim evimi söktü qanunsuz şəkildə. Üzümə də durdular ki, sən kompensasiyanı vermişik. Mən elə kompensasiyamı ala bilmədim. Hamısı sənin qurduğun rüşvətxor, tamahkar rejimin sayəsində. Hamısına da başçılıq eləyən sənsən. Qanunsuz olaraq işdən atıldım. Qanunsuz olaraq həm də analıq məzuniyyəti dövrümdə. İşdən atıldım mən qeyri-qanuni olaraq. Yenə sənin qurduğun rejimin nəticələri idi. Sənin hakimiyyəti dövründən mən heç razı qalmadım. Nəinki mən. Mənim kimi milyonlarla insanlar hüquqları tapdandı. Rüşvət, xorluq, korrupsiya baş alıb getdi. Hüquqlarımız tapdandı. Polisə şikayət elədik. Şikayətimiz təmin olunmadı. Məhkəməyə şikayət elədik, məhkəmə təmin eləmədi. Sənin bu qurduğun rejimdən mən necə razı qalım sənin hakimiyyətdə qalmağı istəyim. Sənin getməyi tələb eləyirəm. Sənin istefavı tələb eləyirəm. Sən oturduğun o kürsü müvəqqətidir sənin üçün. Sən gedəssən. Bu xalq, bu vətən yaşamalıdır. Vətənin, torpağının bütövlüyünü təmin etməlidir. Sənsə bizim üçün nə qoydun? Torpaqlarımızı verməyimiz azmış kimi İranla saziş bağlayıb ermənilərə su elektrik stansiyası tikdirdin. Körpülər saldırdın, onun sənayesini inkişaf elətdirdin. Sənin nə haqqın var idi ki, bizim torpaqlarımızı öz şəxsi malın kimi istədiyin kəsə verəsən? Biz bunun sənə haqqını tələb edəcəyik. Bu haqqımızı səndə qoymayacaq. Uşaq pullarını Xalq Cəbhəsi Milli Şura tələb etdiyinə görə antimilli hesab elədin, ermənilərin dərmanına su tökən, ermənilərdən maliyyələşən, bəs sən ermənilərin dərmanına su tökən deyilsən, bunlar bu Milli Şura öz vətəndaşının haqqını tələb etmək üçün səndən o sözləri eşitdilər. Amma sən
Azərbaycan xalqının sərvətini ermənilərə xərcləyən Avropada kilsələri təmir elətdirən mafiyalara pul qoyan hamısı bizim pullarımız, hamısı da bizim pullarımız, hansı ki bizdən uğurradığın bizim xalqına, xalqının haqqını xalqa vermədiyin pulları özünə, öz övladlarına, öz ətrafına və öz mövqeyini Avropada, orada, burada möhkəmləndirmək üçün sərf elədin. Uşaq pullarını vermədin, arvad və şəxsi təyyarə aldın. Nə haqla, nə haqla sən xalqın sərvətini öz mənafeyi və xərcləyirsən. Biz bunun hesabatını səndən tələb edəcəyik. Biz səndən Mübariz Mənsimovun azadlığını, Tofiq Yaqublunun azadlığını, siyasi məhbusları azadlıqda, azadlığa buraxılmasını tələb edirik. İstefanı ver, hakimiyyəti Milli Şuraya təhvil ver. Sənin istefanı tələb edirik. Fikirləşmə ki, mən dediyimə görə məni həbs elətdirəsən. Bizi bu qorxuzmur, əsla qorxuzmur. Bir dənə onu fikirləş ki, biz qorxsaq, heç bu sözləri demərik. Sən bizi bu represiyalarından sustura bilməyəcəksən. İstefanı tələb edirik. Sənə deyirəm İlham Əliyev, istefanı tələb edirik səndən. Sən erməni dəyirmanına su tökən vətən xainisən, xalq düşmənisən. Sənin kimi xalq düşməni bizim dövlət başçımız ola bilməz. İstefanı tələb edirik, bir daha deyirəm.